Xoş gördük sizləri, əziz izləyicilər. Ruhun qidasında yenidən görüşünüzə gəlmişik. Dəyərli ilahiyyatçı Hacı Şahin Həsənli də bizimlə də. Xoş gördük, Hacı. Bu ay, Hacı, Allah hətta halallardan belə, halalları belə tərk etməyimizi bizə əmr edir. Bugün istəyərdim ki, nəfslə mübarizədən danışasınız. Bəli, Ramazan ayı imtina ayıdır. İnsan imtina etməyi bacaran yeganə varlıq hesab oluna bilər. İnsan imtina etdiyi də insanlığını hiss edir. Ramazan ayı isə başdan ayağa imtinadan ibarətdir. Yəni, insan sevdiyi zəruri ehtiyaclarından imtina edir və imtina etdiyinə görə də ucalır, insanlığını hiss edir. Çünki digər canlılar imtina edə bilmir. Onlar yalnız instinktiv olaraq öz istəklərinin hökmü ilə yaşayır, öz meyllərinin əsarətində yaşayır və bu digər canlılar üçün eyib deyil. Onlar instinktiv olaraq hərəkət edir, davranır, yəni onların davranışında hansısa etik normalar, mənəvi kriteriyalar yoxdur. Çünki onlarda azadlıq və iradə yoxdur. İnsan digər canlılardan azadlıq və iradəsi ilə fərqlənir. İnsan özünə yox deməyi bacarır və Ramazan ayı bu özünə yox demənin kulminasiya nöqtəsidir, zirvəsidir. İnsan başqa aylarda ona halal olan nimətlərdən imtina edir müəyyən saatlarda və bu insanı gücləndirir, insana insan olduğunu hiss etdirir. İnsan özünü çox xoşbəxt hiss edir Ramazan ayında. Həqiqətən də qəribə bir mənəvi hüzur insanların daxilində olur. İnsanlar Allahı yad edir deyə aram olur, bir qədər sakitləşir, hüzur tapır. Çünki insanların xoşbəxtliyi nəfsi cilovlamaqdadır. Bugün bütün problemləri dünyada araşdırsaq görərik ki, ümum bəşəri problemlərin əsas qaynağı insanın özünü tanımaması və öz nəfsinin tüğyan etməsidir. Bugün insanların bəlalarının kökündə cilovlanmayan nəfs dayanır. Ona görə də Ramazan ayı nəfsə qarşı getməkdir, nəfsi cilovlamaqdır və insan həqiqi mənada azad olur. O zaman ki, öz nəfsini əsarətə ala bilir, ağlını nəfsinin əsarətindən qurtara bilir. Bu təkcə mücərrəd sözlər deyil, gəlişi gözəl sözlər deyil. Əslində, praktik olaraq həyata tədbiq olunanda biz görürük ki, insanın elə dünyadakı xoşbəxtliyi də bundan asılıdır. Söhbət təkcə ahirət xoşbəxtliyindən getirir. Bəli, nəfsinə əsir olan insan nə qədər də ləzzətli həyat axtarışına çıxsa da, o tez yorulacaq o nemətlərdən, ləzzətlərdən və nəfsinin qulu olan insanlar heç zaman həyatdan lazım ləzzət ala bilmir. Onların ləzzəti ötəri olur və ağrı acı ilə yanaşı olur. Amma əsl xoşbəxtlik, ləzzət, həyatdan tam şəkildə maksimum yararlanmaq ancaq nəfslə mübarizə nəticəsində mümkün ola bilir ki, Ramazan ayda əsasən nəfslə mübarizə ayıdır. Təşəkkür edirəm, Hacı. Dəyərli izləyicilərimizə tövsiyə edirik ki, hər zaman nəfslərlə mübarizə aparsınlar.